Məşğul. Deməli, tək əldüz sənəti bildiyiniz kimi görürsünüz, tək əllə düzmək deməkdir. Ancaq burada iki əl işləyir. Sadəcə olaraq ikinci əl arxa fonda qalır. Yəni əsas tikən əl görsənə. Tək əldüz sənəti gördüyünüz kimi bu ipək saplarla yəni işlənir. Xüsusilə ipəklə işlənir və bütün parçalar üzərində bu tək əldüz sənətini işləmək olur. Sadəcə olaraq deməli biz keçmişdən bizə ənənə olaraq yəni qara fon üzərində ən çox işləyirlər. Çünki qara fonda